Azman Holding'in desteğiyle Azer New Media şirketi təqdim edir. Böyük Duhanın iziyle Azerbaycan xalqının ümummilli lideri Ulu Öndər Heydər Əliyev daim Azerbaycan xalqının qəlbindədir. Özümüzün dilimiz var, Azerbaycan dili ve çok da güzel dilimiz var. Çok zengin dilimiz var. Çok böyle lezzetli dilimiz var. Siz bilirsiniz ki benim təhsilim ümumiyyətcə Rus dilində gedibdir. Ve ben genç vaxtından bütün hayatım da Rus dilində olubdur. Rus dilində okumuşam, Rus dilində işlemişim. Moskvada böyük işlerde işlemişim. Rus dili benim için çok ana dili kimi değildir. Ama ne kadar o dilden ben istifade etmiş olsam da Azerbaycan diliyle ben o yan yana varım. Benim için Azerbaycan dili her şeyden azizdir. Milletin milliliğini saklayan onun dilidir. Xalq artisti, görkemli bestekar Tofiq Bakıxanov. Heydər Əliyev, ben çıkışımda ona böyle dedim. Dedim ki, Cənab Prezident, siz Azərbaycana rəhbərlik etdiyi dövrdə benim yaradıcı müvəffəqiyyətlərim çoxaldı. Birinci oldu ki, 69-cu ildə Azərbaycan Opera Balet Teatrının balet truppasını xarici ölkədə təmsil etdik. Fransa'da, Lüksemburg'da, Monte Carlo'da büyük müvəffəqiyyətlə. Sonra benim Kipir'də yaradıcılığım gecəmi keçirdiyi Rauf Denktaş Prezidentin dəviti 4 dəfə mən almışam. Orada benim müəllif konsertlerim. Bir müəllif konsertim düşdüyü 1998-ci ilin 75 ilində. May ayının 10-unda. Belə oldu ki, ikinci ildə Bəkim yadından indi çıxıb, 100 illiyi, 75 illiyini orada yüksək səviyyədə keçirdiğinde mən durdum, dedim ki, bizim bir günləri Möhtərəm Prezident Heydər Əliyevin anadan olmasının 75 illiyi tamamlayıb. Bütün salda erişen əcnəvi qonaqlar hamı durdu, əl çaldılar, tərcümə edilər. Sonra yaxınlaşdılar mənə, dediler ki, bizim dilimizdən prezidenti təbrik edin. Ondan başqa kitab vardı, Heydər Əliyev mənə ünvanla yazmışdı. Oyun açılır, Heydər Əliyevin ünvanı mənim ünvanıma yazdığı məktub. Baxdı, çox xoşuna geldi, başını silkirdi. Dedim ki, bunu tərcümə edəndə Rauf Denktaş oxuydu, dedi ki, siz xoşbaxt millətsiz, ona görə ki, sizin gözəl, bacarıqlı, dünya şöhretli prezidentiniz var, Heydər Əliyev. Doğrudan da bunu tərcümə edirdiler. Ama bütün zal ayağa kalktı. Bir de ki, Azərbaycanın o vaxtı çox tanımırlar. Heydər Əliyevin adı ilə tanıyırlar. Deyəndə Heydər Əliyev Azərbaycan deyir. Başa düşür, Azərbaycan deyəndə bilmirdi xarici. Ama Heydər Əliyev deyən kimi Azərbaycan o saatte bilirlər. Yani ondan başka o dəfələrlə oynayan səfərlərdə olmuşam rayonlarda. Dəfələrlə aparanda da gör nə qədər bu adam təcavüzkar adamdı ki bizi özündən ayırmırdı. Özü qaldığı yerdə bizim meymanxanamız. Gəlirdi, səhər-səhər salamlaşırdı bir-bir adamlarına. Sonra soruşurdu ki, bu 6 saat, 7 saat sinə dəftər məruzə oxuyur orada. Biz, bu necə olur? Deyir ki, bu özünə çox diqqətlə yanaşır. Yemək yemir ki, ağırlaşar. Yon gidiyi bir növ alma var, alma. Alma soxuyur, başqa şey yeməz. Səhirlər, akşamlar yer. Gəldi, bizə apardı kalxoza. Kalxozda orada 6 saat danışandan sonra bizi orada yedirdiler kalxoza. Yedirdiğinden sonra indi o gün qayıtmalıyıq. Bir de gördü ki, gəlib bizə deyilir ki, Heydər Əliyev deyir ki, aparın onları restoranda yedirdin. Axı deyirik, biz indi yemişik, dil yox. Bir de gülə-gülə dedi ki, incəsənət içində içməyi xoş deyilir. Ne kadar bacarsız, içki de koyacaklar içine. Zarafatı da var diye. Çok zarafatı.
Verilişin sponsoru Azman Holding'di. Azman Holding çox profilli biznes fəaliyyəti ilə məşğul olan idarə edici şirkətdir. Azman Holding əsasən ictimai əhəmiyyətli bina və qurğuların, sosial-mədəni obyektlərin tikintisi, abadlaşdırma və işıqlandırma layihələrinin icrası üzrə ixtisaslaşıb. Şirkət restoran və otelçilik, eləcə də kənd təsərrüfatı sahəsində Azərbaycanda kifayət qədər böyük populyarlıq qazanıb. Bir gün Müslüm Ağam'a gəlir Eydar Əliyin evinə. Salamlaşandan sonra soruşur nə var, nə yox. Eydar Əliyev deyir ki, sənin bir mağnumi Azərbaycanı Moskva televiziyası səhərlər verir hər gün. Ve sən de görüm, sən bəstəkarlar itfağının üzvüsən ya yox. Deyir, yox. Necə yox? O boyda mərkəzdə səni mağnum gedir bütün SSR-yə. Sən olmasan, getirirsən gelir bizim sədrə, Tofiq Quliyevə. Qayda deyir ki, Tofiq, ne ki Müslüm Ağam abi kabul edemirsiniz bəstəkarlar itfağına? Tofiq Quliyev çok uzak gören adamdır. Deyir Heydər Əliyev ki, biz o adamı kabul edirik ki, ərzə yapsın. Ərzəsiz kimi kabul Bir de bunu deyəndə Heydər Əliyevcini çevirir Müslüm'e deyir ki, ərzə vermişsendir yok. Onda güle güle tutup da golümü marol çiz. Yani ki böyle çok marola insandı. Çok dediğim. Benim ondan aldığım 1973 yılda Azerbaycan Emekten İncisent kadimi almışım. Sonra halk artışı almışım. Sonra bana 2000 yılda tegavut verdi. 50 adama veren de biri de bana verdi. Prezident tegavutu. İndiyeni aldırım. 22 yılda aldırım. Ondan sonra İlham Əliyevin de elinden ben demeli bir de şöhret ordeni getirmişince de ben getirmişliğimde o mükafatı verdi. Ama 90'lıyımda İlham Əliyev bana şeref ordeni verdi. Ondan kabağı verdi prezidentin fəxri diplomayı. Ondan da kabağı 2-3 medal verdi. Biri de Azerbaycan Demokrat Respublikası'nın yüzyılıyı. Heydar Əliyev hakkında ben bir poema yazmışım. O poema ilk defa onun premierasını Naxçıvan'da göstermişim. Özde ekranlaşmış varianti. Heydar Əliyev bütün dünyanı gezir. Büyük prezidentlerle görüşleri, halkla görüşü. Bunların hamısını musikide ben tespit edemişim. Vali oldular, bunu gördüler. Sonra bütün kurultaylarımıza benim eserimi demeli bakırlar. Heydar Əliyev eserim hemşe bizim eser adlanır. Yani daimi hemşe bizim eser. Bundan başka da ben hara olduğu Heydar Əliyev'in eser olmuş konsertlerde iştirak edemişim. Bütün harici ülkelerde de iki defa olmuşum demişim. İndi de Arap ülkesine buradan Səfir gelmişti, geldi. Çok maraqlandı ki, Heydar Əliyevin 100 iliyin ələ qədər əsərimi apardılar oraya, Qahirəyə. İndi oktyabrda mənə dəvət edəcəklər oraya. Qahirədə mənim əsərlərimdən ibarət sərgi düzəldiblər. Sərgidən başqa əsərli orkestrinə orada ifa edəcək. Bütün bəstəkarlarımız hamı Heydar Əliyevə həsr olmuş əsərləri ilə çıxış edirlər. Mesela onun yaratıcılığında Azerbaycan bestekarlarından Qara Qarayı, Fikret Əmirov, Cahangir Cahangirov, Arif Məlikov. Yani demiş en şişeklenen devirdi Heydar Əliyevin vaxtında. Çok fikir verdi. İndi biraz bana belə gəlir ki Heydar Əliyevin siyasetini bizim musiqi sahəsində biz lazımdır inkişaf etdirmek. O devre çatdırmak, o seviyeye çatdırmak. Özümüzün dilimiz var, Azerbaycan dili. Ve çok da güzel dilimiz var. Çok zengin dilimiz var. Çok böyle lezzetli dilimiz var. Siz bilirsiniz ki benim təhsilim ümumiyyətcə Rus dilinde gelirdi. Ve ben genç vaxtından bütün hayatım da Rus dilinde olup, Rus dilinde okumuşam, Rus dilinde
işlemişim. Moskova'da büyük işlerde işlemişim. Rus dili benim için çok ana dili kim bir değildir. Ama ne kadar o dilden ben istifade etmiş olsam da Azerbaycan diliyle ben o yan yana varım. Benim için Azerbaycan dili her şeyden azizdir. Milletin milliliğini saklayan onun dilidir. Verilişin sponsoru Azman Holding'di. Azman Holding çok profilli biznes fəaliyyətiyle məşğul olan idarə edici şirkətdir. Azman Holding əsasən ictimai əhəmiyyətli bina və qurğuların, sosial-mədəni obyektlərin tikintisi, abadlaşdırma və işıqlandırma layihələrinin icrası üzrə ixtisaslaşıb. Şirkət restoran və otelçilik, eləcə də kənd təsərrüfatı sahəsində Azərbaycanda kifayət qədər böyük populyarlıq kazanıb. Azman Holding'in desteğiyle Azer New Media şirketi təqdim edir. Böyük duhanın iziyle.